Salam əziz tamaşaçılar. Video onunla bağlıdır ki, təəssüflər olsun ki, bizim mülk əhali təhlükələrə baxmayaraq minalanmış sahələrə keçir, daxil olur. 27 il, 28 il həsrətində olduqları yurt yerlərini görmək istəyirlər. Evlərini, eşiklərini, əzizlərinin qəbirlərini müqəddəs torpağı öpmək istəyirlər. Oranın havasını doya-doya ciyərlərinə çəkmək istəyirlər. Başa düşünəndir. Lakin təəssüflər olsun ki, bu bəzən faciələrə gətirib çıxarır. İnsanlarımız ölürlər, yaralanırlar. Bəzi şəxslərin ətrafları amputasiya olunur, kəsilir. İnsanlar düşünülməmiş addımlara görə ömür boyu əziyyət çəkirlər. Biraz da dözmək lazımdır. Ərazilər minalardan yavaş-yavaş təmizlənir. Hazırda yolların ətrafları təmizlənir. Sonra sahələr təmizlənməyə başlayacaq. Minalardan ərazilərin təmizlənməsi bir neçə istiqamətdən gedir. Ordu xətti ilə aparılır. Ərazilərin minalardan təmizlənməsi üzrə Dövlət Agentliyinin xətti ilə aparılır. Türkiyədən gəlmiş mütəxəssislər tərəfindən aparılır. Rusiyadan gəlmiş mina təmizləmə ilə məşğul olan qruplar da hal-hazırda Azərbaycanın faktiki nəzarəti altında olmayan Xankəndi ətrafında, Xocavənd ətrafında, Ağdərə ətrafında bu əməliyyatları həyata keçirirlər. Minalardan təmizlənmə əməliyyatlarını. Bu bir müddət vaxt aparacaq. Bir neçə il lazım gələcək ki, bütün ərazilər minalardan təmizlənsin. Ola bilsin, yaşayış məntəqələri daha tez təmizləndi. Lakin yaşayış məntəqələrinin ətrafında olan boş ərazilər əkinə yararlı, bağçılıq təsərrüfatları üçün yararlı, həmin ərazilər sonrakı mərhələlərdə təmizlənsin. 27-28 il dözmüşük. Bir müddətdə dözmək lazımdır, səbr etmək lazımdır. Xoşbəxt adamlarsınız ki, insanlarsınız ki, torpaqlarımızın şanlı ordumuz tərəfindən işğaldan azad edilməsini görmüşsünüz, canlı şahid olmuşsunuz bu məsələlərin, tarixi hadisələrin. Bir çox insanımız, vətəndaşımız yurt yeri həsrəti ilə başqa dünyaya köçüblər, vəfat ediblər. Minlərlə insanımız yurt yerlərinin həsrətini çəkə-çəkə məzara çöküblər. Lakin siz şanslı insanlarsınız, xoşbəxt insanlarsınız. Siz görürsünüz baş verən hadisələri, tarixi hadisələrə şahid olursunuz və biraz da dözmək lazımdır ki, ərazilər minalardan təmizlənsin və siz sağlamlığınıza, canınıza heç bir təhlükə olmadan yurt yerlərinə gedəsiniz, yaşayasınız, fəaliyyət göstərəsiniz. İş yerləri açasınız, işləyəsiniz, ailə qurarsınız, toy büsat olar. Bunun üçün biraz da gözləmək lazımdır, səbr etmək lazımdır. Çalışın, öz hisslərinizə biraz da nəzarəti gücləndirin və ərazilərə hələlik getmək. Dövlət nə vaxt icazə versə, və bildirilsə ki, tutalım ki, Ağdam rayonunun hansısa kəndi minalardan tam təmizlənib və həmin kəndə köçüb yaşamaq olar, mümkündür. Onda inşallah ailə üzvlərinizi, əşyalarınızı, əmlakınızı nə ürəyinizə düşürsə, nəyi ağlınızdan keçirirsinizsə götürüb, inşallah ki, yurt yerlərinə köçərsiniz. Biraz da gözləmək lazımdır, biraz, təmiz az qalıb. Allah hamınızı qorusun.
Allah bizim şanlı ordumuzdan, əsgər və zabitlərimizdən razı olsun ki, bu günlər bizə göstərdilər, Azərbaycanın şanlı tarixini yazdılar. Biraz da səbr edin. Sağ olun, var olun.